Kanalımıza müraciət edən üç şahanası Nəsibə Mürsəlova bildirir ki, onlar Zirə Türkən bağları adlanan neytral ərazidə bir vətəndaşın bağ evində məskunlaşıblar. Ailə bir otaqlı mənzildə yaşayır, mənzildə qaz təchizatı yoxdur, maddi imkanları zəifdir, sosial müavinət almırlar. Nəsibə Mürsəlova deyir ki, övladının əli yandığı üçün əməliyyat olunmalıdır. Bütün bu problemlər üçün isə kömək istəyir. Təfərrüatlar video reportajda. Artıq bu həyatda 5-6 ildir yaşayıram. Zirənin bağıdır. Xeyirxalq insandır verib. Baxırıq həyatına. Axıran kimi qalırıq. Gəlirim, heç bir gəlirim yoxdur. Heç bir sosial yardım almıram. Qalıram elə belə. Bir dənə qızım gedir 1-ci sinifə. O birisilər hazırlığa gedməlidirlər. Gedmir. Balacasının əli şikəstdir. Əməliyyat lazımdır. Əli yanıbdır uşaqlıq bağlarında. Və hazırda əlində qüsur var deyirsiniz. Heç yoxlatmışsınız mı? Həkimlər nə deyir? Həkimə bir dəfə aparmışam. Sonra deyiblər gətir, imkanım olmayıb aparmağa. Əməliyyat lazımdır. İmkan yox. Özüm arada gedirəm ev işlərinə. Uşaqları da aparım özüm. Ancaq bacımdır, anamdır. Arada dəstək olurlar mənə, kömək edirlər, sağ olsunlar. Və bununla da təmin edə bilirsiniz ümumi dolanışınızı? Yox, heç cür alınmır. Qaz yoxdur, soyuqdur, odun yandırırıq. Qazı çəkmişdilər, qonşuları hamıya çəkiblər, bir də bizə çəkməyiblər. Gidim, müraciət elədim, dedilər ki, bir otaqdır, balacadır, çəkmirik, nə bilim, çəkmədilər qazı. Yəqin ki, pul istəyiblər, imkanım yoxdur, verə bilmədim. Soyuqda alırıq. 190 manat veriləndə heç mənə verilmədi. Nə səbəb gətirildi? Getdim, müraciət elədim, bizə veriləcəyi verilmədi amma. İmkanlı şəxslərdən kömək istəyirəm, hökumətimdən kömək istəyirəm. Mənə sosial yardım kömək istəyirəm düzəltməyə kömək eləsinlər.